Respublikanın münaqişədən zərər çəkmiş ərazilərində yaşayan vətəndaşlara dəstək məqsədi ilə Tərtərdə icma resurs mərkəzi açılıb. Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı və Ailə, Uşaq və Qadın Problemləri üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə yaradılan yeni mərkəzdə müharibədən əziyyət çəkmiş ən həssas icmaların təcili ehtiyaclarının müəyyən edilməsi və zərər çəkmiş vətəndaşlara sosial-iqtisadi dəstək göstəriləcək. Burada təqdim olunacaq xidmətlərə vətəndaşlara yaşayış imkanları, psixososial və biznes məsləhəti xidmətləri daxildir. Mərkəzdə əsas diqqət qadınlar, ailələr və əlilliyi olan şəxslərə yönəldiləcək. This will be one of three centers that we are, as UNDP, is going to support. Tərtərdə bu mərkəzin yaradılması ilə buradakı vətəndaşlar xüsusi sosial, psixoloji xidmətlərdən faydalana biləcək. Onlara bizneslə bağlı, hüquqi məsləhətlərlə bağlı yardımlar ediləcək. Ümidvaram ki, bu mərkəzin köməyi ilə burada yaşayan həssas qrupdan olan insanlar sosial-iqtisadi baxımdan dəstək ala biləcək. Business advisory services as well as legal services for the citizens. Qeyd edək ki, Tərtərlə yanaşı Ağcabədi və Füzulinin Horadiz qəsəbəsində də icma resurs mərkəzlərinin açılması nəzərdə tutulub. Tərtərdə olarkən qonaqlar müharibə zamanı dağılan evlərin, atılan raket və mərmilərin nümayiş olunduğu məkanlara baxış keçiriblər.